Salamlar, ben Gülnar Fərhadlı, kanalıma hoş gelmişsiniz. Bugün sizinle deməli, Begegnungen Aki Pilus kitabından bir tekst oxuyub tərcüm eləmək istəyirəm. Bilirsiniz ki, birinci kapitelin ve ikinci kapitelin ortasındaki tekstleri oxumuşam. Kitabın özü belədir, yəni yazıları. Çünki təzə növü də çıxıb, indi bilmirəm Azərbaycanda nə dərəcədə satışda ola bilər. Deməli, buradan ikinci kapiteli açırsınız və səhifə 50-yə gəlirsiniz. Orada yazılıb Wer schrieb den ersten Krimi, bu haqda oxuyasıyıq. Bundan qabaq ki, mətnlərin tərcümələrini isə uyğun playlistdə tapa bilərsiniz. Deməli, Wer schrieb den ersten Krimi, schreiben fiilinin preteritumudur və üçüncü şəxsin təkinindədir. İlk kriminalı kim yazdı deyə belə bir tərcümə eləyirik. İndi biraz böyüdüm mən mətni. Deməli, başlayırıq. Geschichten von Mord und anderen Verbrechen gab es schon immer. Deməli, mord qətlə yetirmədir. Qətlə yetirmənin və digər cinayətlərin tarixçəsi deyir, hekayələri çoxdan artıq var idi. Wissenschaftler verweisen in diesem Zusammenhang gerne auf die Bibel. Verweisen auf akkusativlen bir yerde işlenende, yani biz bunu Aiki'nin ortasından, 4. kapitelinden səhv eləmirəmsə öyrənirik ki, burada verb mit prepositionlar var. Verweisen auf'un bir yerde neyse işare eləmək, diqqət yönətmək deməkdir. Wissenschaftler isə alimlerdir. Alimler bu bağlantıda yani məmnuniyyətlə sevərək Bibliya kitabına, İncil deyəsən, o kitaba işarə eləyirlər. Die Bibel erzählt schon auf ihren ersten Seite eine Kriminalgeschichte. Deməli, Bibel özü artıq, schon artıq özünün birinci səhifəsindən, biz onun birinci səhifəsi demirik, çünki burada Bibel qadın cinsindədir, ihren isə onun birinci səhifəsi yox, birinci səhifələrindən, daha doğrusu pluraldadır, özünün birinci səhifələrindən bir kriminal hekayənidir, danışır, nəql eləyir. Die Ermordung Abels durch seinen Bruder Kain. Deməli, durch vasitəsində deməkdir. Buna passiv zatları keçəndə onsuz da ki, B1-da daha diqqətli baxırıq. Daha doğrusu B1, B2 və C1-da. Çünki genelde passivi fonla verəsiyik. Deməli, burada deyir ki, Abelin, yəni Habil Qabil deyə olandı. Abelin qardaşı, yəni onun qardaşı, özünün qardaşı Kain tərəfindən qətli. Belə. Der richtige Kriminalroman oder besser gesagt Detektiv Roman ist noch nicht so alt. Deməli, əsl kriminal roman görsüz roman kişi cinsindədir. Deyə beşdim tərtik eldi və sifətin sonu eynən qurtarıb. Və ya deyir, daha yaxşı deyilsə, dedektiv romanlar çox hələdir, çox qədim deyirlər. Als der wirklich erste Krimi gilt eine Erzählung des Amerikaners Edgar Allan Poe, der Doppelmord in der Rue Morgue. Deməli, gelten fiili, üçüncü şəxsin təkində gilt olur. Deməli, gelten fiili, als-lə bir yerdə sayılmaq deməkdir, als akkusativlə. Deməli, birinci deyir, gerçək kriminal fiili qədər bir tərcüm edirik. Kriminal kimi, Amerikalı genitivdədir. Amerikalı Edgar Allan Poe-nun deyir, nəqilləri, izahları, izah deyil də nəqilləri, yəni anlatımları, biraz belə türkçə desək, onlardır hesab olunur. Gelten özü ayrı-ayrılıqda keçərli olmaq deməkdir, amma Alice-lə bir yerdə sayılmaq deməkdir. Deməli, Der Doppelmord kitabın adıdır və yaxud da əsərin adıdır. Rue Morgue-da ikili cinayət. Das Buch erscheinen fehl olarak yani infinitive erscheinen ist onun preteritum yani üçüncü şəxsin təkindədir və görünmək deməkdir və ya kitabların çapa verilməsi, nəşr olunması nəzərdə tutulur. Deməli also das Buch erschien 1841. İllər necə oxuyuruq? İki yerə bölürük. Deyirik ki, birinci 18-i deyirik, 100 il deyirik, 1800, ondan sonra 41.
Deməli, kitab 1841-ci ildə nəşr olunub. Üzr sayın, also korona olmuşdum deyə hələ öskürək qalır. Deməli, in dieser Erzählung fanden die Leser zum ersten Mal das Grundmotiv des klassischen Kriminalromans. Deməli, bu izahda və yaxud bu anlatımda daha doğrusu fanden, finden fiilinin preteritumunda və pluraldadır. Leser oxuculardır. Bu izahda, bu nəqildə, bu anlatımda deməli, oxucular ilk dəfə olaraq klasik kriminal romanın qrund, yəni əsas motivlərini tapırlar. Ein Privatdetektiv klärt ein Verbrechen auf. Aufklären isə aydınlatmaq deməkdir. Bir dənə deyir, özəl dedektiv bir cinayəti aydınlaşdırır. Mit seinem Sherlock Holmes führte der englische Schriftsteller Arthur Conan Doyle ab 1887 diese Entwicklung weiter. Demale weiter ve führen. Devam ettirmek demektir. Entwicklung, inkişaf demektir. Ümitlə tərcümə eləyəndə fiilə qədər bir tərcümə eləməlisiniz. Yəni, mit seinem Sherlock Holmes führte-yə qədər. Özünün Sherlock Holmes ilə bu birinci tərəf getdi. Deməli, ingilis şifşdilə yazıcıdır. Yazıcısı həmin bu Arthur 1887-ci ildən etibarən, ab çünki etibarən deməkdir, bu inkişafı davam elətdirdi. Und er erfand eine bis heute sehr beliebte Variante. İndi, bunu daha yaxşı B2-də və s. görürük B2-dən yuxarı. Deməli, burada aynı biz heute, yəni bu aynı beliebte variantıdır. Onun arasına belə sözlər artıra bilərik. Aynı biz heute sehr beliebte variantı. O, bugünə qədər erfinden fiilinin preteritumudur, kəşf eləmək. O, bugünə qədər çox sevilən bir variantı kəşf elədi. Er schenkte dem Detektiv einen Freund, Dr. Watson. Deməli, o deyir, dedektivə, deməli, Schenken həm akuzativ hədiyə eləmək deməkdir bu arada, həm akuzativ, həm də dativ tələb eləyən fiil olduğuna görə birinci dativ gəlib, çünki hər ikisi isimdən ifadə olunur. Bu qramatik olaraq, yəni bu cümlə sırasına, sözlərin sırasına cümlələrdə fikir vermək lazımdır. Çünki Schenken həm akuzativ, həm dativ tələb eləyir və hər ikisi nomenlə ifadə olunub, o halda birinci halda, yəni bu halda birinci dativ gəlməlidir, ondan sonra isə akuzativ gelmelidir. O dedektive bir dost hediye inadı. Dr. Watson. Der nächste bedeutende Schritt in der Geschichte der Kriminalromane waren die Bücher von George Simonin aus Belgien. Demeli. Burada yenə feilə qədər tərcümə edirsiniz. Görürsünüz. Bu varənə qədər olan hissə bir yerdə olmalıdır. Gəlin bunu nöqtə versiyasına keçim. Oy. Ya. Demeli. Genitiv olduğuna görə bu tərsinə gəlir. Yəni, bu istiqamətə gəlir. Kriminal romanların tarixində növbəti əhəmiyyətli addım, şrit addım deməkdir. Deməli, fon olduğuna görə birinci fondan sonrayan tərcümə edirik Belçikalı. Həmin bu George Simonun kitablarıdır. Deməli, von jetzt an suchten staatliche Polizisten Kommissar Margaret die Mörder und Verbrecher. Bu andan etibaren deməkdir von jetzt an. Bu andan etibaren dövlət polisi, yəni Kommissar Margaret deyir, suchten qaydalı fiildir və suchenin preteritumudur. Mətndə çox fiillər ümumiyyətlə preteritumda yazılıb. Deməli, həmin bu dövlət polisləri, ondan sonra deyir, komissar Maigret, daha doğrusu qətil törədənləri, yəni qatilləri və cinayətkarları axtarırlar. İndi, bleib die Frage, bir sual qalır, deyir, warum gab es nicht schon früher Detektivgeschichten? Niyə əvvəllərdən bu detektiv tarixləri, hekayələri yox idi. İndi deyir, die Antwort ist sehr einfach. Cavab çox sadədir. Əslində, cavab sadədir. Cümlələrin yazılma şəkli biraz çətin olasıdır.
erst ab Mitte des 19. Jahrhunderts spielten die Beweise bei der Jagd nach Verbrechen eine Rolle. Vorher waren es hauptsächlich die Aussagen von Zeugen. Demeli, ilk olarak, yine fiile gider bir tercümen yeri, ilk olarak, eks birinci demek değil de, ilk olarak yani, bilirsiniz ne mənada da, mesela deyirəm ki, ich bin unterwegs, bist du schon zu Hause? Deyirəm ki, nein, ich komme erst nach zwei Stunden. Yani, mən deyirəm ki, evde sen, mən sizə gəlirəm və deyirəm ki, yox, mən ən tezi, yani iki saat sonra evde olasıyam, belə. Burada da, yani ilk olarak, ən tez olarak mənasına gəlir. 19-cu yüzilliyin ortalarından etibarən, deməli, burada yagd, yagın əslində, ovlamaq deməkdir. Yagd isə ovdu. Biz burada cinayətkarların axtarılmasında deyirik. Deməli, ilk dəfə 19-cu əsrlərin ortasından, 19-cu əsrin ortasından etibarən cinayətkarın, bu arada yagın isim və feil versiyası naxtativdən işlənir. Cinayətkarların deyir, axtarışında sübutlar, mübtədamız di beweisidir. Sübutlar bir rol oynamağa başladılar. Vorher waren es hauptsächlich die Aussagen von Zeugen. Əvvəllər deyir, bu başlıca olaraq, ön planda olaraq sadəcə, yəni Zeuge şahit deməkdir, nikahda və s. olan şahit də zeugədir. Deməli, əvvəllər isə deyir, sadəcə şahitlərin deyimlərini əsas götürürdülər. Onu nəzərə çatdırır. Mit den Beweisen begann die Arbeit für Detektive und Kriminologen. Sübutlarla birlikdə, deməli, detektivlər və kriminologlar üçün iş başladı. Heute gehören Detektivgeschichten zu den meistgelesenen Büchern und seit der Anfangszeit des Films gibt es diese Geschichten auch im Kino. Deməli, bugün detektiv həmin o hekayələri gehören, aid olmaq deməkdir. Bu arada, hören eşitmək deməkdir. Gehören, aid olmaq deməkdir. Amma bu gehören görən kim, gehören kim elə bilirlər ki, bu hörenin particip zweiti. Deməli, bu cümlə keçmiş zamandadır. Nein, çünki hören özü qaydalı feildir və hören gehört şəklində dəyişir. Ich habe es gehört deyirik. Gehören feil olaraq özü ayrıcanda bir feildir yəni bu. Aid olmaq deməkdir və zu dativlə işlənir. Ümumiyyətlə, gehören dativ feildir. Məsələn, die Tasche gehört mir deyirik. Cansız şeylərdə isə zu ilə işlədirik. Deməli, bugün dedektiv hekayələr əksər oxunan kitablara aiddirlər və yenə genetiv tərsdən tərcümə edirik. Filmlərin başlanğıc zamanından etibarəndədir. Həmin bu hekayələr həmçinin kinolarda da var idi. Kino burada kinoteatr olaraq binanı nəzərdə tutur. Ümumiyyətlə, kino deyərkən alman dilində binanı nəzərdə tuturuq. Deməli, Zwei Dinge faszinieren, özür istəyirəm, yenə özgürəyə görə. Zwei Dinge faszinieren die Zuschauer beim Krimi. Deməli, iki şey Zuschauer, izləyiciləri deməkdir. İzləyiciləri kriminalda iki şey belə valih eləyirdi, sehirləyirdi. Türklər demiş, büyülüyürdü. Bu arada ola bilsin ki, mən çox şey türkçəyə tərcümə edirəm. Çünki mən alman dilini türkçədən öyrənmişəm. Və mən alman dilini öyrəndə ümumiyyətlə heç bir YouTube-dan falan video izləməmişəm. Çünki bilmirdim ki, ümumiyyətlə var ya yox. Və türklərin qramatikası, quruluşu mənə çox çətin gəlirdi. Ki onlardan bir-iki dəfə video deyil də, belə saytları var. Oradan baxmağa çalışmışdım. Onların cümlə olaraq quruluşu bizimkindən fərqli olduğuna görə və onların, məsələn, mübtədə, xəbər, təyin, tamamlıq kimi şeylərini başa düşmədiyimə görə mən onları başa düşə bilmirdim. Yəni, onların nə demək istədiyini. Sadəcə sözləri tərcümə eləmişəm və gündəlik Almaniyada da hal-hazırda Azərbaycan dilini yalnız ailəmlə danışanda və bir-iki dostumla danışanda istifadə edirəm ki, orada da qarışıq danışırıq. Alman-Azərbaycan və genəldə türk və Alman-Azərbaycan qarışıq danışdığım üçün ola bilər ki, türkcə daha çox sözlər istifadə edirəm. Çünki Azərbaycan dilində yetər qədər tərcümə həqiqətən yoxdur. Deməli,
Burada da izleyicileri kriminalda iki tane şey böyle valeh edilir, büyülüyor. Das Verbrechen selbst und die Aufklärung der Kampf zwischen Gut und Böse. Gut und Böse sözü isimleşen sifatlar, böhne yazılırlar ve orta cinsli olmalıdırlar. Deməli, izleyicileri iki şey sehirlədi. Bunun deməli, biri also Verbrecher olsaydı. İnsan olardı, cinayetkar. Burada cinayetin özü və izahı, Aufklärung, aydınlanması, yaxşı ilə də pis arasında mübarizə. Im Fernsehen jagen fast jeden Abend mutige Polizisten böse Verbrecher. Görürsünüz, burada jagen, görürsünüz, fail versiyasında da bayaqlar burada da yaktıydı. Deməli, televizorda demək olar hər axşam mutik, cəsarətli deməkdir. Cəsarətli polis pis deyəndə, yəni kötü də türklər demiş. O cinayətkarları, görürsünüz, burada cinayətkarlardır. Bu arada Verbrecher sözü burada cəmdədir. Çünki kişi cinsində olan, yəni person bildirən bu kimi sözlərin cəmi də təkidə bu cür yazılır. Deməli, televizorda demək olar ki, hər axşam cəsarətli polislər cinayətkarı axtarırdılar və yaxud da yəni, avlayırdılar kimi. Deutsche Polizei und Kriminal Serien zählten zu den wichtigsten Exportprodukten. Deməli, Alman polisiyə və kriminal seriallar. İndi, burada necə? Haradaydı bu gelten feili? Deməli, gilt alisindən sayılır olduğu kimi, eyni zamanda zählen zu ilə bir yerdə sayılmaq deməkdir. Zu dativlə. Alis burada akuzativdir. Burada isə Eisel-Zählen zu ilə bir yerdə dativdir. Deməli, Alman polisi və kriminal serialları pluraldadır. Vacib, ən vacib export produktlarından sayılırlar. Vor vielen Jahren durfte der deutsche Hauptkommissar Derek in circa 40 Ländern Verbrechen aufklären, natürlich nur im Fernsehen. Deməli, çox illər əvvəl həmin bu Alman baş komissarı Derek təqribi 40 ölkədə cinayətləri izah eləyə bilirdi, aydınlata bilirdi. Əlbəttə ki, yalnız televizorda. Die neuen Deutschen, bütün dünya televizor deyər, TV deyər, Almanlar da Fernseher. Tövbe, tövbe. Also, die neuen deutschen Krimi-Serien heißen Kommissar Rex, deməli, Kommissar Rex oder Soko. Təzə Alman kriminal serialları adlanırlardır. Kommissar Rex və Soko und man kann sie auch in China oder Koreya sehen. Həmçinin deyir, onu Çində və Koreyada da izləyə bilirlər. İndi. Belki də sualları oxuyaq, cavab verək. Welche Antwort ist richtig? Mütləq şəkildə sualın da başa düşməlisiniz sizdən nə istədiyini. Wann konnte man den ersten Krimi kaufen? Kaufen deyirsə, birinci kriminal kaufen eləmək kitabın çıxma vaxtı olmalıdır. Da 1841-ci il, ona görə 1841. Was ist das Grundmotiv des klassischen Kriminalromans? Burada da deyirdi ki, oxucular İlk dəfə Grundmotiv des klassischen Kriminalroman tapdılar. Ein Privatdetektiv klärt ein Verbrechen auf. Cinayətkarı, cinayəti, sorry, izah eləyirdi. Olmalıdır. Və was war neu in den Büchern von Georg Simonen? Burada dedik ki, von jetzt an, sonra deyirik, suchten staatliche Polizisten, yəni dövlət polisləri artıq işə girir. Bayaqdan çünki dedektiv idi. ona görə Also, Privatdetektiv deyil, bu da deyil, sadəcə bedi, ein Polizistkommissar such einen Verbrecher. Bir də, der warum gab es im 17. Jahrhundert noch keine Detektivgeschichten, es gab keine Mörder, yəni qətl yox idi, polislər yox idi və zählende Beweise waren bei der Suche nach suchen, burada yagının sinonimdir. Nach Verbrechen nicht wichtig. Sübutlar vacib deyildi, deyir cinayətkarın axtarışında. Belə, bu da oldu. Deməli, bizdə B1-ci mətin, kapitel 2, A2-də B1-ci mətin. Belə, özünüzə yaxşı baxın, sağ olun.